Vay olsun bugün kıyamet gününü yalan sayanların halına. Vay kıyamet gününü yalan sayanların, yani kıyamete inanmayanların, dine inanmayanların halına. Ne sebep olur ki insanlar kıyameti danırlar, kabul edemirler. Kıyameti ancak haddi aşan günahkarlar inkar eder. Haddi aşan, günahı günah üstünden eleyen insanların yüreği karalar ve neticede hakkı kabul edemez bu insanlar. Kur'an burada maraqlı məntiq irəli sürür. Bu məntiqdən belə çıxır ki, həm əməl insanın məhsuludur, həm insan əməlin məhsuludur. Əməli biz eləyirik və əməl bizi yaradır. Bizim ruhumuzu əməl düzəldir. Əməl yaxşı olarsa ruh yaxşı olur, əməl pis olarsa ruh qara olur, günahkar olur. Və günahın insana vurduğu ən böyük ziyan budur ki, günah mani olur insan haqqı qəbul eləsin. Bu birinci amil. İnsanların dini qəbul eləməsinə mani olan birinci amildir. İkinci maniye hansıdır? Baxırsan Qurana görürsən bütün peyğəmbərlər bu maniye ilə rastlaşıblar. Cəmiyyətdə olan adət ənənələr bəzən dinin qəbul olmasına mani olur. Quranda baxın, müşriklər peyğəmbərlərə deyirdilər ki, bizim ata babalarımız belə eləməyiblər, bütə ibadət eləyiblər. İndi də var belə şeylər. Hərdən dinin bir sözünü deyirsən, bəzi adam deyir ki, ata babadan biz başqa cür görmüşük. Quran ata baba məntiqi ilə mübarizə aparır. Ata baba necə eləyib, o dəlil ola bilməz bir şeyin haqlığına. Ata baba bəzi şeyi düz eləyə bilər, bəzi şeylərdə səhv eləyə bilər. Bəzi hallarda adət ənənə gəlir dinin qarşısında maneəyə çevrilir. Və insanlar dini qəbul eləmir bu səbəbdən ki, onların adətlərinə uyğundur. Yaxud da dinin ancaq adətə uyğun olan hissəsini qəbul eləyir. Düzdür bizim xalqımızın məsələn içində din yaşayıb, qalıb. Amma bir çox hallarda əsl, lazım olan Allah istəyən şəkildə yox, bəzən adət ənənə şəklində və dində olmayan şeyləri bəzən adətlərimiz bizə din kimi təqdim eləyib. Məsələn, bu yasda olan bir sıra məsələlər var ki, onların dinlə heç bir əlaqəsi yoxdur. Sırf adət olduğuna görə insanlar ona bir dini məsələ kimi baxır. Və gəlib doğru dini deyəndə insanlar bəzən adətlə uyğun olmadığına görə onu qəbul eləməkdə çətinlik çəkirlər. Və Peyğəmbərin də qarşısında dayananlar belə idi. Peyğəmbər heç bir təmənnasız, cəmaatdan heç nə istəmədən onları haqqa dəvət edirdi. Belə mənasız şeylər səbəb olurdu ki, insanlar dinə cavab verməsinlər. Bədir döyüşü olmuşdu müsəlmanlarla müşriklər arasında. Və bilirsiniz ki, o döyüşdə müşriklərin, kafirlərin sayı qat-qat müsəlmanlardan çox idi. Amma buna baxmayaraq müsəlmanlar o döyüşdə qələbə çalmışdılar. 70 dənə müşriklərdən ölmüşdü, 70-i də əsir götürülmüşdü müsəlmanlar tərəfindən. Əsirləri qolu bağlı gətirirlər, Peyğəmbər onlara baxdı, təbəssüm elədi, güldü. O əsirlər Peyğəmbərə baxdı, dedi ki, qələbə çalmışsan deyə bizə istehza edirsən, bizi məsxərə edirsən, bizə baxıb gülürsən. Peyğəmbər burada yox, ona gülmürəm. Mən ona gülürəm ki, sizi cənnətə tərəf mən qolu bağlı çəkmək əməz buram. Mənim sizdən bir istədiyim bir şey yoxdur. Mən sizi cənnətə dəvət edirəm, siz mənlə mübarizə aparırsınız. Mən sizlə dava başlamamışam, siz müharibəyə başlamışsınız. Və indi də qolu bağlı siz gələndə mən fikirləşdim ki, gör sizin vəziyyətiniz necədir ki, mən məcburam sizi qolunuzu bağlayıb cənnətə zorla aparam. Halbuki öz saadətinizə siz qənim kəsilmişsiniz. Bu da bir səbəbdir. Dini qəbul eləməyin, eləməməyin bir səbəbi də maddi səbəbdir. Maddi səbəbdir. Peyğəmbərlər insanları ki, haqqa çağırır, Allaha doğru çağırır, ədalətə çağırır. Bu dəvətin müqabilində insanlar üç dəstə olurlar əsasən. Birinci dəstə budur ki, dini qəbul eləməyin onlara nə maddi baxımdan xeyri var, nə də ziyanı var. Onlar nə heç kəsə zülm eləyib, nə də onlara zülm olunub. Din ki, gəlir ədaləti cəmiyyətdə bərqərar eləyə, bunların nə itirəcək maddi baxımdan bir şey var, nə qazanacaq bir şey var. Bu insanlar əgər ürəkləri təmiz olarsa, dini qəbul eləyirlər adətən. İkinci dəstə o insanlardır ki, zalimdılar. Din ki, gəlir deyir, mən cəmiyyətdə ədaləti bərqərar eləyəcəm,
Bunlar da zulümden ne kadar servet toplayıblar. Milyonlara sahip olublar. İndi din gelip deyip ki, məzlumun hakkını qaytaracağım, zulümün köşünü keseceğim ve adaleti bərqərar edeceğim. Bunlar bakır görür ki, din gelse benim ziyanımadır. Dürüstüz, nadürüst adamın düz adamdan hoşu gelmir. Oğrunun ayıq adamdan hoşu gelmir. Görürsən, her dövrde ve bu dövrde bazıları dinə karşı çıxır, araştıranda görürsən, bilir ki, cemaat düz olsa, bu o oyunlar içinde çıxardır, onda çıxarda bilmeyecek. O zulmü eləyə bilmeyecek. Çünkü dinin esas şuarı ədalətdir, haqqı haq sahibine qaytarmaqdır. Ona göre de bu insanlar, məsələn, Əbu Süfyan Peygamber zamanı, Əbu Cəhl, bunlar dini dəvəti qəbul eləsələr də Əbu Süfyan ola bilməyəcəkdilər. Bunlar Əmmarı, Abdullah ibn Məsudi, Bilalı adam saymırlar. Amma din gəlib deyim möminlər qardaşdır. Din gəlir, qulu gətirir, ağa ilə bərabər bilir o zaman və indiki zamanda elə hər zamanda. Bunlar oturur, baxır, vicdanları deyir, dini qəbul elə. Amma mənafi görür ki, dini qəbul eləsəm, xeyli imtiyaz ki, əldə eləmişəm zülüm yoluyla. Bu mənim əlimdən çıxacaq. Ona görə mənafiyyələri vicdanlarının qarşısında pərdə olur və bunlar dini qəbul eləyə bilmir. Amma istisnalar çoxdur. Quranda da var, hədislərdə də var, tarixdə də var ki, bəzən bu insanlarda görürsən ayılır, hidayət olur və mənafiyyindən keçib haqqı qəbul eləyirlər. Asiya, Fironun xanımı belə bir adam idi. Asiya serveti çox idi, həddən artıq, çox eşitmişsiniz da uzun danışmaq istəmirəm. Fironun xanımı idi, amma Musaya iman gətirdi. Nəinki servet əlindən çıxdı, nəinki var dövlət əlindən çıxdı, bununla da kifayətlənmədi, Firon dedi ki, işkəncə ilə öldürəcəm səni. Onu işkəncə ilə öldürən zaman dedi Rəbbi İbnili, indəkə beytən fil cənnə, ilahi mənə öz yanında cənnətdə yer ver və nəccini minəl Firon, min Firon və məni Firondan mənə nicat ver. Dünyaya dal çevirdi, haqqı qəbul elədi. Üçüncü dəstə hansı insanlardır? Üçüncü dəstə zülmə məruz qalan adamlar. O adamlar ki, məzlumdurlar. Bunların həm vicdanları deyir, dini qəbul elə. Həm də dini qəbul eləməklə maddi də qazanırlar bu insanlar. Çünki bunlar zülm altındadılar, zülmə məruz qalıblar. Din bunlar üçün həm maddi xeyirdə, həm mənəvi. Ona görə də peyğəmbərlərin dəvətinə cavab verənlərin içində belələri daha çoxdur. Çünki bunlar çox pis vəziyyətdə yaşayırlar. Həm maddi baxımdan sıxıntıdadılar, həm cəmiyyətdə zülmə məruz qalırlar və din gəlir bunlara həm maddi mənafelərini təmin edir, həm mənəvi. Ona görə bu cür insanların dinə qoşulması halları daha çoxdur. Amma bu o deməkdir ki, dinin qəbul olmasının səbəbi maddi səbəbdir. Bunun mənası qətiyyən bu deyil və ümumiyyətlə dinin dəvəti Quranın buyurduğuna əsasən mənəviyyətə əsaslanır. Din bəzən maddi hökmləri də buyurur, amma mənəvi əsasda buyurur. Məsələn, din buyurur ki, maluzu əl üzdən aldılarsa, qalxın maluzu müdafiə edin. O yolda öldürülsöz şəhidsiz. Kim malını qorumaq üçün mübarizə aparsa, öldürülsə şəhiddir. Baxırsan, görürsən, axı malın qiyməti insandan aşağıdır. Bəs niyə insan malı üçün öldürülərsə şəhiddir? Görürsən ki, burada dinin məsəl, dinin yanaşması budur ki, söhbət maldan getmir, söhbət haqdan gedir. Sən razı olmamalsan ki, sənin haqqı əlindən alsınlar. Malı qorumaqda əslində haqqın qorunması nəzərdə tutulur. Xanım Fatimə Zəhranın şəhadət günlərində danışdıq. Həzrəti Zəhra Fədəy bağına görə mübarizəyə qalxır. Həzrəti Əl-Əl-Əs-Salam Fədəy bağına görə mübarizəyə qalxır. Həmin o Əl-Əl-Əs-Salam ki, deyir, dünyanın mənim yanımda qiyməti keçinin burnundan axan sudan da aşağıdır.
o kadar dünya benim için değersizdi. Yaxşı, bəs dünya senin için değersizdirsə, niye fədaibağı uğrunda mübarizaya kalkırsan? Dünən benim için kıymeti yoktu, kim götürür götürsün. Bəs niye mübarizaya kalkır? Ona göre mübarizaya kalkır ki, məsələ dünya məsələsidir, izzet məsələsidir. Mən razı olmaram ki, kimsə gəlsin, mənə zülm eləsin, mənim haqqımı əlimdən alsın, mənim haqqıma təcavüz eləsin. Din haqqı möhtərəm sayır. Ona göre hatta maddi meselelerde de demek istedim, bunu demek istedim ki, mənəvi esaslara söykənir. Qısası budur ki, dinin dəvəti, iki bəhsin xülasəsi budur. Dinin dəvəti insanların fitrətinə esaslanır. Hər bir insanın ürəyində Allah tanıma nuru var. Dinin istinad nöqtəsi həmin o Allah tanıma nurudur, mərifətdir, mənəviyyatdır. Maddi səbəblərdə olursa həmin o mənəviyyatdan qaynaqlanır. Həmin o mənəvi əsaslara söykənir.